Salamlar. İndi Git workflow haqqında danışacağıq. Yəni Git workflow nədir? Ümumiyyətlə Git nə səbəb ilə iş görəndə nə baş verir? Ümumi bu haqqda baxacağıq ki, nə var, nə yox. Məsələn, əgər internetdə yazı baxdarsaq, Git workflow-u bəzi şəkildərlə məlumatlar tapa biləcək. İndi bunların üzərindən baxıb-baxa davam edək. Bundan qabağı baxmışdıq ki, yəni Git ümumiyyətlə bizim lokalımızda və remote repository dediyimiz hansı serverdə fayllarımızı saxlamaq üçün istifadə etdiyimiz bir texnologiyadır. Versiyalamağa köməkləyir, elədiyimiz işi versiyalı şəkildə görə bilirik və lazım gəldikdə geri qayıda bilərik. Bundan əlavə komanda şəklində iş görəndə çox işimizə yarayır demişdik. İndi məsələn, əgər biz diaqramdan yola çıxaraq baxsaq qısaca working directory dediyimiz bizim Burda göründüyü kimi, yəni bu hissə local environment kompüterimizdə baş verən hissələrdir. Working directory bizim folderimizi, hardakı biz layihəmizi işləyirik, gitimiz ordadır. Sonra dəyişikliklərimizi git oradan sonra onu göndərirdik staging-əyə, hansı ki, bizim o özümüzün təyin elədiyimiz, daha doğrusu bizim gitə dediyimiz ki, falan faylları izləməyə başla. O da başlayırdı burada izləməyə. Ta ki biz onu commit eləyənə kimi. Commit eləyəndə isə burada elədiyimiz dəyişiklikləri bir versiya kimi saxlamış olurduq. Və bu proses davamlı olaraq gedir. Açırıq layihəmizi tutaq ki, başlayırıq iş görürük, bir neçə dənə fayl dəyişdik, commit elədik, bir versiya yaratmış olduq, yəni bir nöqtə yaratmış olduq. Ondan sonra təzədən dəyişikliklər eləyirik və elə xır belə gedir. Daha sonra bizim remote environment dediyimiz, yəni serverdə öz kodlarımızı saxlamaq üçün bir repository yaratmışdıq. Daha doğrusu yaranda bilirik, yaratmışdıq deyəndə. Mən yer lokalda gördüyüm işləri hardasa başqa bir yerdə saxlamaq istəyirəmsə, o remote repository-də saxlayıram. Orada burda lokalda gördüyüm işləri ən sonda bu şəkildə bilə bilərəm, yəni ora göndərirəm. Bu lokal və remote environments arasında mən əlaqə saxlamış oluram. Oradan dəyişiklikləri çəkirəm və istəndə özüminkiləri ora göndərirəm. Məsələn başqa bir şəkildə baxsaq, eyni şəklin yan çevrilmiş versiyasıdır bir növ. Yenə mənim local environmentum var və remote-da olan, hansısa serverdə olan repomuz var. Mən burada folder məsələn, layihə məsələn, işimi görürəm, staging area-ya dəyişiklikləri göndərirəm. Daha doğrusu, burada git mənim dəyişikliklərimi izləyir. Daha sonra commit eləyirəm, repo-da saxlayıram onu. İstəyəndə remote repository-yə göndərirəm, hansısa serverə və ordakı dəyişiklikləri də local-ıma çəkə bilərəm. Bu formada iş gedir. Eyni şəklin fərqli-fərqli versiyaları var. Məsələn bu, eee, commit eləndə bu hissədə bir növ biz yeni bir versiya yaratmış kimi, yəni bu nöqtələri yaratmış kimi oluruq. Bu yuxarıdan aşağı gördüyünüz hissələr, branchlərdir. Hansı ki, yəni, baxacağıq daha ətraflı. Amma belə fikirləşin ki, biz demişdik, default branchin adı master idi. Biz bu master üzərində bir növ əsas kodumuzu saxlayırıq. Digərləri də onun törəmələri kimi bir şeydir ansisa bir funksionallığı yazmaq və ya dəyişiklik eləmək istəyirəmsə, ayrı bir repository yaradırdım. Onun üzərində bütün işimi görüb bitirəndən sonra həmin dəyişikliklərimi yığırdım, merge elirdim masterə birləşdirirdim və bu mənim olurdu. Əsas kodum. Əsas dediyim productiona deploy elədiyimiz kod. Yəni ola bilər ki, productiona master yox, başqa branchimiz olsun, amma ümumi məntiq bundan ibarətdir. Məsələn, başqa bir şəkildə bayaq göstərdiklərimə oxşar. Buna oxşar bir şeydir. Eyni məntiq. Local repo-m var, remote repo-m var. İşimi görürəm, göndərirəm index və ya staging area-ya, oradan commit-mə elib, qtorandan sonra istəsəm ötürə bilərəm remote hissəyə. Bu formada. Yəni girib yazıb axtarsaq, buna oxşar çoxlu şəkillər var. Hamısının da məntiqi eynidir. Bu da bayaq ki, o branch-larla işləmək üçün olan bir şeydir. Branch məsələsinə ətraflı baxarıq. Hələ ki, ümumi Git workflow bundan ibarətdir. Yəni elə Google-a yazıb axtarsanız, bütün şəkillərindən üstə mən oradan götürmüşəm. Məsələn, life cycle var. Workflow, life cycle eyni mənliyə gələn bir şeydir. Yazıb axtara bilərsiniz. Məsələn, əlimdə imişkən ilk qabağıma çıxanlardan birinə baxaq. Yenə eyni məntiq. Öz workplace-imdə, working directory-imdə işimi görürəm. Bunları add elirəm, ötürürəm staging qovluğuna, oradan commit elirəm. Yeni bir nöqtə yaratmış oluram, o versiyanı yaratmış oluram. İstəyəndə isə bunu poş edib göndərirəm remuta. Və bu belə dövri şəkildə davam eləyir, ta ki biz işimizi qutarana kimi. Və iş işte, də isə qutarmır. Ona görə biz ömür boyu bunu eləmiş oluruq. Hələlik bu qədər.